Azərbaycanın keçmiş vergilər naziri Fazil Məmmədov dünyasını dəyişib. Bu barədə ex-nazirin yaxınları məlumat verib. Bildirək ki, 1964-cü il təvəllüdlü Fazil Məmmədov 2000-2007-ci illərdə vergilər naziri vəzifəsini icra edib. Eyni zamanda 2007-2018-ci illərdə Azərbaycan Güləş Federasiyasının prezidenti olub. Qeyd edək ki, bir neçə il əvvəl Fazil Məmmədovun qaraciyər sirozuna tutulduğu haqda xəbərlər yayılsa da, onun pankreatitdən əziyyət çəkdiyi məlum olmuşdu və ex-nazir Türkiye'de müalicə alırdı. Yaxınlarının bildirdiyinə görə, nazir Bakıda dəfn ediləcək.